Hər vaxtınız xeyir olsun. 8 Eylül 2023-cü il tarixində 3-cü qruplar üçün təşkil edilmiş qəbul imtahanına aid olan tarix suallarının izahını edəcəyik sizinlə. 31-ci sualdan başlayaq. Deyək ki, Şimali Azərbaycanda 19-cu əsrin 30-cu illərində baş vermiş üsyanların xronoloji ardıcıllığını müəyyən edin. Bu, bildiyimiz kimi müstəmləkə əleyhinə olan üsyanlardan bəhs edir və xəritə üzərində ilk öncə biz yerləri təyin edirik. 2 Qubadır. 1 Şəkidir. 3 isə Lənkərandır. Və üsyanların baş vermə tarixlərini təyin etdikdən sonra artıq müvafiq ardıcıllığı qura bilərik. Bildiyimiz kimi Lənkəran üsyanı 1831-ci ildədir, Quba üsyanı 1837, Şəki üsyanı isə 1838-ci illərdir. Ardıcıllığı isə belə qururuq. 3, 2, 1. Düzgün cavab D bəndi. 32-ci sual hadisə nəticə əlaqəsinin doğru verildiyi bəndi bizdən istəyir. İraq Səlcuq Sultanı Mahmudun Şirvana yürüşü nəticəsində Şirvanşah Axsənin qalib gəlməsi yanlışdır, əlaqəsi yoxdur. B-ni saxlayırıq, C-yə baxırıq, Atabəy Özbəy Monqolların yürüşünə məruz qalması nəticəsində Eldənizlər dövlətinin süquta uğraması. Burada yanlışlıq ondan ibarətdir ki, Eldənizlər dövlətinin süqutu Monqolların hücumu nəticəsində yox, Xarəzm şahların hücumu nəticəsində baş vermişdi. Ona görə C-ni də çıxırıq. D bəndində isə Rəvvadilər dövlətinin tabi edilməsi, Səlcuqların Azərbaycan fəthinin başa çatdırması yox, Rəvvadilərin yox, Şirvanşahların tabi edilməsi nəticəsində Azərbaycanın fəthi başa çatdırıldı. D-ni də çıxırıq buradan. Y bəndində isə Eldənizlər dövlətinin meydana gəlməsi, Əməvilər xilafətinin Azərbaycan dayaqlarının zəifləməsi nəticəsində baş vermişdir. Xeyr, çünki Eldənizlər dövlətinin meydana gəldiyi dövrə baxsaq, 1136-dan 1225-ci ilə qədərdir. Əməvilər isə 661-dən 750-ci ilə qədər. Yəni, dövr olaraq da bunlar ümumiyyətlə üst-üstə düşmürlər. Qayıdaq B bəndimizə. B bəndimiz doğru cavabdır. Çünki 1-ci Axsənin xarici siyasətdə etdiyi dəyişikliyi nəticəsində Şirvanşahların Səlcuq türkləri ilə dostluq münasibətləri bərpa edildi. Bəli, çünki 1-ci Axsən atasının siyasətini, yəni 3-cü Mənisoğlu siyasətini davam etdirmədi və o qonşuları ilə dinc, mülayim bir siyasət yürütməyə başladı. 33-cü suala baxırıq. Şimali Azərbaycanın 1919 və 1924-cü illər tarixinə aid olan oxşarlığı bizdə soruşur. Yeni konstitusiya bir şeydə qeyd edək ki, məsələn 1918-dən 20-yə qədər AXC dövrüdür, onu nəzərdə saxlayaq. 24 isə artıq SSR-nin hakimiyyəti altında olduğumuz bir dövrdür. Yeni konstitusiyanın qəbul edilməsi bildiyimiz kimi AXC dövründə konstitusiya yoxdur, ona görə çıxırıq onu. SSR-nin müstəmləkəçilik siyasətinə qarşı mübarizə aparılması SSR-nin yarandığı tarix 1922-ci ildir. Bu da 1919-a uyğun gəlmir. Bakı Xalq Komissarları Sovetinin qanunverici hakimiyyət funksiyasının yerinə yetirilməsi Bakı Xalq Komissarları Soveti 1920-ci il 25 aprelində yaranmışdı. Ona görə bu 1919-a uyğun gəlmir. D-ni saxlayırıq, Y-yə baxırıq. Sovet Rusiyasının hərbi müdaxiləsinə qarşı silahlı mübarizənin aparılması 19-da Sovet Rusiyasının bir müdaxiləsi yoxdur, 20-də artıq başlayır. Müdaxilə 20-ci ilin aprelində, ona görə də bu variantda çıxırıq. D bəndində isə 1919-da Naxçıvan General Qubernatorluğu var və 24-də də Naxçıvan Muxtar Sovet Sosialist Respublikası var. Hər ikisi yeni idarəçilik kimi qəbul olunur və D bəndimiz doğru cavab olacaqdır. 34-cü suala baxırıq. Hadisələrdən hansılarının yerlərini dəyişsək, 1-ci Dünya Müharibəsinə aid xronoloji ardıcıllığı müəyyən etmək olar. 5 ümumi bənd verilir. Bunların ikisində yer dəyişməsində yanlışlıq var. İlk öncə illəri daxil edək biz. Qafqaz yerli süvari diviziyasının yaradılması 1914-cü ilə aiddir. Dördlər İttifaqının yaradılması 1915-ci ilə aiddir. Soma çay sahilində döyüşün baş verməsi 1916-cı ilə aid. Gördüyünüz kimi 1, 2, 3-cü bəndlər ardıcıllıqla gəlir. Deməli, əsas sıxıntı bizi 4-dən 5-də gözləyir. Almaniyada monarxiyanın devrilməsi 1918-ci ilin noyabrındadır. Brest-Litovsk sülh müqaviləsinin imzalanması isə 1918-ci ilin martındadır.
Deməli 4 ilə 5-in yerini dəyişməklə biri noyabrdadır, biri martdadır. Təbii ki, mart olanı əvvələ atırıq. Yəni 5 ilə 4-ün yerini dəyişməklə biz doğru bəndi almış oluruq. 35-ci suala baxıraq. Birinci Dünya müharibəsində həm Şimali Azərbaycan, həm də ki Cənubi Azərbaycana aid olan uyğunluqları bizdən soruşur. Başlayırıq Şimali Azərbaycandan. Göyçə yaxınlığındakı döyüşdə Bakı Xalq Komissarları Sovetinin qoşunlarının məğlub edilməsi aiddir. Birinci Dünya müharibəsi dövrünə təsadüf edir. Həmçinin AXC ilə Osmanlı arasında müttəfiqlik, yəni Batum müqaviləsinin imzalanması aiddir. C-də isə Qarabağ General Qubernatorluğun yaradılması bu 1919-cu il aiddir. Artıq həmin dövrdə müharibə bitmişdi. Ona görə də bu bəndi götürmürük biz. Cənubi Azərbaycanda isə Azərbaycanlara qarşı soyqırım siyasətinin həyata keçirilməsi Urmi bəlasını burada nəzərdə tutur, aiddir 1-ci Dünya müharibəsi dövründə. Təbrizdə ilk əncümanlar bu 1-ci inqilab dövrü təsadüf edir 1905-1911-ci illər, ona görə də bu müharibə dövrünə düşmür. Xarici işğalçıların ölkədən qovulması və müxtəliyyət uğrundakı mübarizə Xiyabani hərəkatına aiddir 17-20-ci illər. Xatırladaq ki, burada müharibə də 18-də bitdiyinə görə bir il təxminən bu anlayışa aid olur. Ona görə də C-ni götürürük. Düzgün cavabımız 1A, B, 2A, C. C bəndə. 36-cı sualda Eylervin diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Erkin ortası Türk dövlətlərindən Ağ Hun dövləti və Avropa Hun dövlətinin bizdə müqayisə etməyi soruşur. Baxıraq, əsasının Balamir xan tərəfindən qoyulması Avropa Hun dövlətinə aiddir. Sasanilərlə müharibənin aparılması yalnız Ağ Hunlara aiddir. Çünki Avropa Hun dövləti Romanı asılala saldıqdan sonra Attila istedici qaydandan sonra hazırlıq görüb Sasanilər üzərinə həmlə etsin, lakin onun ölümü bu planı yarımçıq qoydu. Xalqların böyük köçü dövründə yaranması hər ikisinə aiddir. Şagirdlər bəzən burada çaşıblar ki, xalqların böyük köçündə əsas iştirak edən xalq kimi Avropa Hun dövlətini nəzərdə tutublar, amma şərtə diqqətlə baxsaz, xalqların böyük köçü dövründə yaranmalar. Yəni burada xronoloji cəhətdən sizdən həmin dövrdə yaranıb yaranmadığın soruşur. Yoxsa xalqların böyük köçü nəticəsində yaranıb ya yaranmaması bu bunu nəzərdə tutmur C bəndində. Ona görə C-ni biz oxşar kimi götürürük. Göytürklərlə toqquşması, göytürklərlə toqquşması isə təsadüf edəcək Axund dövlətinə. Çünki 567-ci ildə Göytürk Sasani İttifaqı Axundlar üzərinə hücum edərək onun varlığına son qoydular. Katalan düzənliyində 451-ci ildə baş vermiş döyüş bu Avropa Hun dövlətinə aiddir. Düzgün cavabımız 1-ə B-dir, 2-ə A-E, 3-ə C bəndi. 37-ci sual. Osmanlı dövlətinin 15-ci əsr tarixinə aid olan hadisələri müəyyən edin. Trabzon tutulması 1461-ci il Mehmet tərəfindən oldu. Aiddir. Teymurlərlə mübarizənin aparılması Bəyazidin dövrü 1402 Ankara döyüşü də 15-ci əsrə aiddir. Misir Məmlük Sultanlığının varlığının son qoyulması bu Səlimin dövrünə aiddir. Səlim də bildiyimiz kimi 16-cı əsrdə hökmranlıq etmiş bir sultandır. Ona görə bunu çıxırıq. Habsburglara qarşı Fransa ittifaqının qurulması bu 1535-ci ilə aiddir. Bu da 16-cı əsrə təsadüf edir. Bunu çıxırıq. İstanbul dövlətinin paytaxt şəhərə çevrilməsi İstanbulun fəthindən sonra, yəni 1453-cü ildə baş vermiş hadisədir. Bu da 15-ci əsrə aiddir. Maltəbə döyüşündə Bizansın məğlub edilməsi bu 15-ci əsrə aid deyil. Bunu çıxırıq. Düzgün cavabımız 1-2 5-dir. A bəndi. 38-ci suala baxıraq. Fraspa'da mühasirəyə alınmış Atropatenalılar düşərgə istehkamlarına baskın edərək ön xəttdə dayanmış legionerləri geri oturtmuş, müttəfiqi Parfiya ilə bircə düşmənə ağır zərbə vurmuşdu. Məğlubiyyətdən sarsan Antoni geri seçilməyə məcbur olmuşdu. Atropaten hökmdarı qələbə münasibəti ilə keçirdiyi bayramda məğlub edilmiş düşməndən əldə etdiyi qənimətləri xalqa nümayiş etdirmişdi. Sualımız sizə belədir. Mətndə fəaliyyətindən bəhs edilən Atropatena hökmdarının Albaniya hökmdarı uğruna ayrıla ümumi cəhətini müəyyən edin. İlk öncə müəyyənləşdirməli ki, mətndə bəhs edilən Atropatena hökmdarı kimdir? Fraspa döyüşündə iştirak edən Artabazdır. İndi isə Artabazla uğruna ayrı müqayisə edək.
A bəndinə baxırıq. Bizans imperiyasının qoşunları ilə mübarizə aparılması Artabazın hakimiyyəti dövründə, həmçinin Urnalin hakimiyyəti dövründə də Bizans hələ mövcud deyildi. Çünki Bizans 395-ci ildə, bizim eran 395-ci ildə yaranmışdı. Ona görə bu variantı çıxırıq biz. Roma imperiyası ilə müttəfiq olmaları. Müttəfiqliyi xatırlayırsa, Fraspa döyüşündən sonra Artabaz xarici siyasətində bir dəyişiklik edir. Parfiya ilə olan ittifaqdan uzaqlaşır. Roma ilə olan ittifaqı daha üstün tutur. Və hətta sədaqət nümayiş etdirməkdən ötürü öz oğlu Ariobarzanı da Romaya göndərir və 10 il orada yaşayır Ariobarzan. Amma eyni şeyləri biz Urnayır üçün deyə bilməliyik. Çünki Urnayır əsasən Sasanlarla ittifaqdan yana olmuşdu və istər Amid döyüşü olsun, istər Dizrav döyüşü olsun, hamısında Sasanlar tərəfdən Romaya qarşı savaşmışdı. Ona görə də B bəndi də uyğun bənd deyil. CD isə deyir ki, Parfiya ilə bircə ümumi düşmənə qarşı mübarizə aparılması bu Artabazda var. Məsələn, Fraspaya qədər Artabaz Parfiyanın yanında yer alır və Romaya qarşı bircə mübarizə aparılır. Amma Urnayrın hakimiyyəti dövründə artıq Parfiya deyilən bir dövlət yox idi. Ona görə C bəndində biz çıxırıq burada. Sasani imperiyası ilə müttəfiqlik münasibətlərinin yaradılması bu eyni ilə Urnayrda var, amma Artabazın hakimiyyəti dövründə Sasanilər yoxdur. Ona görə D-ni də çıxırıq buradan. Roma qoşunlarla mübarizə aparılması bəli hər ikisində var. Artabaz Fraspa döyüşü də daxil olmaqla həmin müddətə qədər 36-ya qədər Roma ilə savaşır. Urnayrda Sasanilər tərəfdən Amid və Dizrav döyüşlərində Roma imperiyası ilə savaşır. Yebəndə bizim doğru cavabımızdır. Səfəvi və Qaraqoyunlu dövlətlərin tarixinə aid ümumi cəhəti müəyyən edin. A bəndini saxlayırıq biz burada. B bəndinə baxaq. Hərbi xidmət müqabilində iqta artıq mövcud deyildi. Bu variantda çıxdıq. Osmanlılar sülh müqaviləsinin imzalanması bir ölkə digər ölkə ilə sülh müqaviləsini o vaxt imzalayar ki, hər hansı bir müharibə şəraiti olsun və ya münasibətlər kəskin olsun. Münasibətlərin kəskinləşməsi və müharibələr səbəblərdən bizə aydın, amma Qaraqoyunlular Osmanlıların əsasən dinc şəraitdə yaşadıqlarına görə bu sülh müqaviləsini biz Qaraqoyunluya aid edə bilmirik. Avropa dövlətləri ilə geniş diplomatik münasibətlərin yaranması bu səbəblərdədir, Qaraqoyunlularda yoxdur. Eyni əsrdə yaranmaları Qaraqoyunlar 1410-15-ci əsrdə, Səfəvilər 1501-16-cı əsrdə. Qaldı bizim A variantı, Şirvanşahlarla mübarizə aparılması, bəli, İsmailin dövründə Şirvanşahlar asıl hala salındı, Təmasibin dövründə Şirvanşahların varlığına 1538-də son qoyuldu. Səfəvilər dövründə həmçinin 1500-cü il Cabanı döyüşün aid edə bilərik Şirvanşahlarla mübarizəyə, Qaraqoyunlarla isə 1413-cü il Kür döyüşü, İbrahimin əsir alınması və s. Yəni, Şirvanşahlarla mübarizə Səfəvi və Qaraqoyunlar üçün ortaq cəhətdir. 40-cı suala baxırıq. Eramızdan əvvəl 5-ci əsrdə Afina və Romanın idarətimə quruluşundakı oxşarlığı bizdən soruşur burada. A bəndə monarxiya idarəsi mövcud olması. Monarxiya ilk öncə baxaq görə nədir? Monarxiya odur ki, tək başına bir hakimiyyət və irsi xarakter daşımalıdır. Amma Afinada, həmçinin Romanın özündə də biz irsi hakimiyyət görə bilmirik. Ona görə A bəndini biz çıxırıq burada. İmperatorlar tərəfindən idarə edilməsi, ümumiyyətlə Afinada imperiya sistemi mövcud olmayıb, Romada isə 27-ci ildə. Bizdə isə 5-ci əsr soruşur, ona görə də imperator hakimiyyətini aid etməyəcəyik bura. Senat tərəfindən idarə olunmasa, senat Romaya aid olan bir anlayışdır, Afinada yoxdur. Çıxırıq bunu. Xalq tribunları tərəfindən idarə edilməsi, bu da Romaya aid olan bir anlayışdır, Afinada yoxdur, bunu da çıxırıq. Y bəndində isə deyir ki, müəyyən müddətə seçilmiş şəxslər tərəfindən idarə olunması. Bu doğru cavabdır. Niyə? Çünki Afinanı müəyyən müddətə idarə etmək üçün seçilmiş strateqlər var idi, Romada isə konsullar var idi. Ona görə də Y bəndimiz doğru cavabdır. 41-ci suala baxırıq, kürəkçay müqavilələrinin Qarabağ və Şəki xanlıqları üçün oxşar cəhətin bizdən istəyir. Ərazilərin Rus qoşunlarının saxlanmaması yox, saxlanması yazsaydı oxşar cəhət kimi götürə bilərdi, amma saxlanmaması deyirsə bu oxşar cəhət deyil. Müstəqil dövlət kimi ləğv edilmələri xeyir. Rusiya qarşısında maliyyə öhdəliyinə azad olunmaları xeyir. Əgər bir vasallıq varsa, hər hansı bir öhdəlik varsa, sən orada istərsəməz xərac ödəməlisən, yəni nə iləsə sən məsuliyyət daşımalısan, istər mali olsun, istər mükəlləf olsun. Ona görə C bəndi də oxşar deyil. Daxili idarəçiliyin Rus sabitlərə tapşırılması xeyir. Kürəkçay müqaviləsində əsas maddə bundan ibarət idi ki, xanlıqlar daxili müstəqilliklərini saxlayırdılar.
Yer bəndəsi deyir ki, müstəqil xarici siyasət yeritmək hüququnun itirilməsi. Bəli, daxili müstəqilliyi saxlanılmaq şərti ilə sadəcə Çar Rusiyasının icazəsiz onlar xarici siyasət yürüdə bilməz, heç bir xarici diplomatik əlaqələr saxlaya bilməzdir. 42-ci suala baxırıq. 20-ci əsrin 20-ci illəri Şimali Azərbaycan və Türkiyə tarixinə aid olan ümumi cəhəti bizdən istəyir. Sovet Rusiyasının hərbi müdaxiləsinə qarşı mübarizə aparılması bu Şimali Azərbaycana aid edilə bilər, amma Türkiyədə belə bir şey yoxdur. Konstitusiyasının qəbul edilməsi, bəli, konstitusiyasının qəbul edilməsi həm Şimali Azərbaycana, həm də ki Türkiyəyə aiddir bu 20-ci illərdə baş vermişdir. İstiqlaliyyət bəyannaməsinin qəbul edilməsi. Bizdə 20-ci illərdə istiqlaliyyət bəyannaməsi yoxdur, 18-ci ildə var. Ona görə bu oxşar cəhət deyil. Respublika elan edilməsi. Bilirsiniz ki, Azərbaycanda ümumən 3 respublika var. Bu biri var Axeci dövrü, daha sonra SSR-in tərkibinə daxil edildiyimiz dövrdə, bir də müstəqillik 1991-ci ildə. Türkiyədə isə bildiyimiz kimi Atatürkün rəhbərliyi altında Türkiyə respublika elan edildi 20-ci illərdə. Bu oxşar cəhətdir. İlk parlamentin fəaliyyətə başlaması bizdə 20-ci illərdən əvvəldir, Axeci dövründə, ona görə bu da oxşar bənd deyil. Düzgün cavabımız 2 və 4-dür. 43-cü sual. Göstərilən xüsusiyyətlərin aid olduğu ərazini xəritədə müəyyən edin. Qədim insan məskəni olan Daşaraqlı mağarasının yerləşməsi və ərazisində xüsusi ibadət evlərinin qalıqları aşkar edilməsi. Daşaraqlı harada yerləşirdi? Qazaxdı. İlk öncə biz Qazaxın yerini müəyyənləşdirməliyik. Verilmiş nömrələrə baxaq ümumiyyətlə. 1. Bildiyimiz kimi haradı? Naxçıvandı. 5. Əslində, burada nömrə biraz yuxarıda olmalıydı, bu istiqamətdə olmalıydı, bir xəta olub burada. 5. Kəlbəcərdir. Kəlbəcəri hər zaman biz xəritədə bax bu çıxıntısından təyin edə bilərik. 3. Qobustandı, 2. Xaçmazdı, 4. isə Qazaxdı burada. Daşdıraqlı Qazaxda yerləşir. Xüsusi ibadət evləri isə erkən Tunc dövründən bizə məlumdur ki, Xaçmazda yerləşən Sərkər Təpə, Qazaqda yerləşən Baba Dərviş, Naxçıvanda isə 1-ci Kültə və Maxda ibadət evləri aşkarlanmışdır. Düzgün cavabımız 4. 44-cü sual Şirvanşahlar dövlətinin 15-ci əsr tarixinə aiddir. Səfəvilər tərəfində müstəqilliyinə son qoyulması 1538, bu da eləyir 16-cı əsr. Cənəbdə Qaraqoyunlu və Aqqoyunlu dövlətlər ilə sərhəd olması aiddir. Çünki Ağqoyunlu dövləti 1410-cu ildə 1467-68-ci ilə qədər mövcudiyyətini davam etdirir və onu da Ağqoyunlu dövləti əvəzləyir, bu aiddir. Dərbəndilər sülaləsi tərəfindən idarə edilməsi Dərbəndilər sülaləsi 1382-ci ildə hakimiyyətə gəlir və 1538-ci ilə qədər, yəni 14-cü əsrdən başlayır. 16-cı əsrə qədər Dərbəndilər də ona görə də bu 15-ci əsrə təsadüf edir. Osmanlı dövlətinin asılı olması belə bir anlaşım ümumiyyətlə yoxdur. Cavabanı döyüşündə qalib gəlməsi yox, cavabanı döyüşündə məğlubiyyəti var, ona görə bunu da çıxırıq. Cavab oldu 2 və 3. 45-ci sual Azərbaycan Xalq Cümhuriyyətinin Milli Şura və Parlamentə aid olan ümumi cəhətlərini bizdən istəyir. Qanunverici hakimiyyət olmaları doğru cavabdır burada. İcra edici yox, ümumiyyətlə parlament icra edici funksiyası yoxdur. İcra edicini əsasən hökumət kabineti və ya nazirlər kabineti bunu icra edir. Ona görə 2-ni çıxırıq buradan. Müəyyən müddət Bakı şəhərində fəaliyyət göstərməsi, bəli, Thomsonun istəyi ilə Bakıda fəaliyyətə başlayır. 18 noyabrdan dekabrə qədər söhbət Milli Şuradan gedir. Parlament onsuz da Bakı şəhərində fəaliyyətə başlamışdı. Ona görə 3-ü doğru cavab kimi götürürük. Məhəmməd Əmin Rəsulzadənin sədrliyi ilə fəaliyyət göstərməsi bu parlamentə aid deyil. Parlament Topçubaşovun rəhbərliyi ilə fəaliyyət göstərdi. Milli Şura Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi ilə fəaliyyət göstərdi. Ona görə bu da oxşar deyil. Birinci Dünya Müharibəsi dövründə təşkil edilməsi bu parlamentə aid deyil artıq. Çünki parlament dekabrda fəaliyyətə başlayır. Artıq orada da Birinci Dünya Müharibəsi bitmişdi. Cavab oldu 1 ilə 3.
46-cı sual Azərbaycan Respublikası və verilib Heydər Əliyevin birinci prezidentlik dövrü, ikinci prezidentlik dövrü. Heydər Əliyevin birinci prezidentlik dövrü 93-98-ci illər. İkinci prezidentlik dövrü isə 98-2003-cü illərdir. Baxırıq indi birinci prezidentlik dövrünə. Dövlət Müdafiə Şurasının yaradılması 93. ATƏT Minsk qrupunun həmsədrləri təsisatının yaradılması 94. Dövlət bayrağının təsdiq edilməsi 91. Deməli, C birinci prezidentlik dövrünə düşmür. İkinci prezidentlik dövrünə baxıraq. Şimal neft kəməri, yəni Bakı Novorossiysk neft kəmərinin istifadəyə verilməsi 97. Bakı-Tbilisi-Ceyhan əsas ixrac neft kəmərinin haqqında sazişin imzalanması İstanbul sammitindən sonra qərara alınır 98. Dünya Azərbaycanlıların ikinci qurultayının keçirilməsi isə 2006. Deməli, burada 98-2003 intervalına yalnız B bəndi uyğun gəlir. Düzgün cavabımız 1-ə A, B, 2-ə B. Y bəndi doğru cavabdır. 47-ci suala baxırıq, böyük coğrafi kəşflərin nəticələrinə aid deyil. Müstəmləkə işğalının başlanğıcının qoyulması aiddir. Ticarət yollarının dənizlərdən okeanlara keçməsi aiddir. Tarixi İpək yolunun əhəmiyyətini itirməsi. Əslində, burada səhv gedib, yazılmalı ki, burada artması. Deyə baxırıq, əvvəllər məlum olan torpaqların kəşf edilməsi, bəli, Amerika və Avstraliya kimi əvvəllər məlum olmayan yeni torpaqlar kəşf edildi. Bizdən isə aid olmayanı soruşur. Avropalılar tərəfindən Amerika xalqlarının qədim sivilizasiyalarının məhv edilməsi, bəli, Azteklər, İnklər, Mayalar, onlar Avropalılar tərəfindən məhv edildi. C isə bizim doğru cavabdır, çünki tarixi İpək yolunun əhəmiyyəti artmadı, əksinə əhəmiyyəti azaldı, çünki ticarət artıq dənizlərə keçdi, ona görə də İpək yolu artıq bir önəmi qalmamışdı. 48-ci suala baxırıq. İngiltərənin 17-ci əsr tarixinə aid daha əvvəl baş vermiş hadisələr müəyyən. Yəni, verilmiş hadisələr hamısı 17-ci əsrə aiddir. Sadəcə, bunların içərisində hansı birinci baş verib, onu müəyyənləşdirməliyik. Tarixlərin hamısını əvvələ qeyd edək. Sürətlə sonrasının hakimiyyətə gəlməsi 1603. Respublika elan edilməsi 1649. Pride təmizləməsi 1648. Nezbi döyüşü 1645. Vətəndaş müharibəsinin başlanması 1642. Və bu illər içərisində ən tez baş verən sütunların hakimiyyətə gəlməsi 1603-dür. A bəndi. 49-da xəritədə rəqəmlə verilmiş şəhərlərin 13-cü əsr tarixinə aid ümumi cəhətləri müəyyən. İlk öncə biz xəritədə rəqəmlə verilmiş o şəhərlərin adını müəyyənləşdirməliyik. 1. Təbrizdir. 2. Marağadır. Və indi uyğunlaşdırmanı aparaq biz. Eldənizlər dövlətin paytaxtı olması, bunu Təbriz üçün deyə bilərik, amma Marağa üçün deyə bilmərik, ona görə A-nı çıxdıq. Monqollar tərəfindən tutulması, Monqolların ikinci yürüşü zamanında hər ikisi həm Təbriz, həm də ki Marağa tutuldu. Xarizmşah Məhəmmədin oğlu Cəlalətdin tərəfindən işğal edilməsi, bəli, bu da hər ikisinə aiddir. Aranın ən böyük şəhərlər, ümumiyyətlə bunlar Aran zonası deyilir, ona görə bunu çıxdıq. Beynənci bizim doğru cavabdır. Yebəndi. 50-ci sual uyğunluğu müəyyən edin. Ərəb xilafətinə qarşı birlikdə vuruşmuşdur Sasanilərlə Albaniya. Bu doğrudur. Xatırlırsa Cavanşirin Sasanilərlə birgə Ktesifon, Kadisiya döyüşlərində ərəblərlə savaşları var. Xəzərlərə qarşı müttəfiq olmuşdur Ərəb xilafəti və Albaniya. Xəzərlərə qarşı bunların müttəfiqliyi yoxdur. Çıxırıq bunu. Roma imperiyasına qarşı müttəfiq olmuşdu Albaniya ilə Bizans. Xeyr, belə bir şey yoxdur. Axund dövlətinə qarşı müttəfiq olmuşdu Göytürklərin əsasanları. Bayaqda xatırlayırsa qeyd etdik ki, 567-ci ildə bu ittifaq Axund dövlətinə hücum edib onun varlığına son qoydu. Cavabımız 1-lə 4-dür. Azərbaycanın 10-cu əsrin ikinci yarısı tarixinə aiddir. Buna baxırıq indi biz.
Dəbil əmirliyinin yaradılması 951. İkinci yaşda deyirsən, yəni 950-dən 999-a qədər olan dövr bizə lazımdır. Dərbənd əmirliyinin Şirvanşahlar dövlətinə ilk dəfə birləşdirilməsi 988. İkinci dəfəndə qıyaca, ikinci dəfə isə 1075-də baş verdi. Biz 988-ə baxaq əsas. Azərbaycan cəmdə salarilərin hakimiyyətə gəlməsi 971. Gəncənin Şəddadilər dövlətinin, daha doğrusu, üzr istəyirəm, burada bir texniki qüsura yol verdi, 971 aşağıya aiddir. Salarilərin hakimiyyətə gəlməsi 941-dir. Gəncənin Şəddadilər dövlətinin paytaxtı elan edilməsi 971 budur. Bütün Azərbaycan torpaqlarının salarilər tərəfindən birləşdirilməsi ümumiyyətlə bu 10-cu əsrin əvvəllərinə düşür. Təxminən bir xronoloji rəqəm deyəsə olsa. Rəvvadilər dövlətinin böyük Səlcuq dövlətinin asırlar salınması isə bu 1054-dür. Baxırıq indi 10-cu əsrin ikinci yarısı, yəni 950-lərdən sonra birinci bənddir, Dəbilin yaranması, Dərbəndin ilk dəfə birləşdirilməsi və Gəncənin Şəddadilər dövlətinin paytaxta elan edilməsi. 1, 2, 4 doğru cavabdır. 52-ci sual. 10-cu əsrin 60-cı illərində Səlcuq qoşunları Şirvana hücum etdilər. Şirvanşah 1-ci Fəribə Səlcuq Sultanın ali hakimiyyətini qəbul etdi və hər il Sultanın xəzinəsinə xərac göndərməyə öhdəsini götürdü. 1-ci Fəribəz Şirvanşah titulu daşımaqda məhrum edildi. Bildiyimiz kimi, Azərbaycan feodal dövlətləri içərisində Şirvanşahlar Səlcuq qoşunlarına qarşı dirənmişdilər və dirəndiklərinə görə də Səlcuqlar Şirvanşah titulunu məhrum edib ona məlik titulu daşımağa icazə verirlər. İndi bu mənbədən biz nəticə çıxarırıq və nəticədə aşağıdakı 5 bənddən hansı uyğundur onu müəyyənləşdiririk. Şirvanşahlar dövlətinin varlığına son qoyuldu, yanlışdır, çünki Şirvanşahların varlığına 1538-də Səfəvilər son qoyurlar. Azərbaycanın Səlcuqlar tərəfindən fəthi başa çatdırıldı. Bəli, doğru cavabdır. Məcədilər sülaləsi Səlcuqlardan asılılığı qəbul etməyə məcbur oldu. Burada yanlışdır, çünki Məcədilər sülaləsi 1027-də onların hakimiyyəti başa çatır və kəsranələr gəlir. Yəni, bu dövrdə Məcədilər deyildi. Ona görə bu bəndə biz çıxırıq. Şirvanşahlar Səlcuqların vasalına çevrildi, təbii ki. Səlcuq Sultanı Məlikşah Şirvanşahlarla müqavilə imzaladı. Xeyr, bu dövrdə Məlikşah deyildi, bu dövrdə Alparslan idi. Ona görə bu bəndi biz çıxırıq. Düzgün cavabımız 2 və 4-dür. Osmanlı və Teymuri dövlətlərinin oxşar cəhətləri, artıq açıq sualları keçdik biz. Osmanlı və Teymurinin oxşar cəhətlərini biz tapaq. Ərazisinin uluslara bölünməsi Osmanlıya yox, Teymurilərə aiddir. Cənubi Qafqazı hərbi yürüş hər ikisində var. Mərkəzi Asiyanın işğal edilməsi bu yalnız Teymurilərə aiddir. Osmanlı Mərkəzi Asiyaya hücumu yoxdur. Ağqoyunlarla mübarizə hər ikisinə aiddir. Timar torpaq sahəsinin mövcud olması isə bu Osmanlılara aiddir. 2 və 4 doğru cavabdır. 54. Memarlıq abidələrinin inşa edilməsi ardıcıllığını müəyyən edin. Olcaydı Xudabəndə tütürbəsi 14-cü əsr memarlığına aiddir. Şamaxın yaxınlığındakı Gülüstan qalası 12-ci əsr memarlığına aiddir. Xudafərin körpüsü 11-ci əsr, yəni 1027-ci il. Təbrizə Həşt-Behiş sarayı 15-ci əsr, yəni 1483-cü il. Ardıcıllığı buna uyğun düzürük. 3, 2, 1, 4 bizim doğru cavabdır. 55-ci sual eyni nəsrdə baş vermiş hadisələri bizdən soruşur. Şah 1-ci Abbas tərəfindən Səfəvi dövlətinin tarix sərhədlərinin bərpa edilməsi. Tarix sərhədlərinin bərpa edilməsi 17-ci əsrə aiddir. Həm 1612-ci Sərab sülhü, 1618-ci Mərən sülhü ilə artıq Səfəvilər tarixi sərhədlərini bərpa etdilər. Bizə əsrindən soruşduğuna görə əsrindən qeyd edəcəyi 17-ci əsr. Böyük Britaniyanın ABŞ-ın müstəqilliyini tanıması bu 1783-cü il Versal sülhü ilə oldu. Bu da 18-ci əsrə aiddir. Səfəvi dövləti ilə İngiltərə arasında əbədi dostluq haqqında bir müqavilənin imzalanması 1621-ci ilə aiddir. Bu da 17-ci əsrə aiddir. Məğlub edilməz Armadanın İngilislər tərəfindən məğlub edilməsi 1588-ci Lamanş döyüşü. Bu da 16-cı əsrə aiddir. Malatya döyüşündə Osmanlı qoşunlarının məğlub edilməsi 1473, bu da 15-ci əsrə aiddir.
Eyni əsr burada 2 dənədir, yəni 3 və 1. Hər ikisi 17-ci əsrə aiddir. Bu ilki qəbul imtihanının mübahisəli və mübahisəli olduğu qədər də maraqlı suallarından biri Vətən müharibəsinə aiddir. 56-cı sual A variantində. İkinci Qarabağ müharibəsindən sonra işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən iqtisadi və mədəni tədbirlər soruşur. Yəni, burada məkan var. Məkan nəyi soruşur sizdən? Azad olunmuş ərazilərdə olsun. Əsas standartımız bizim budur. Və iqtisadi və mədəni tədbir olsun. Baxırıq birə. Vətən müharibəsi, memorial kompleksinin istifadəyə verilməsi, tamam, bu mədəni bir şeydir, amma məkana uyğun gəlmir. Bu, Bakıdadır. Bizdə nəyi soruşur? Azad olunmuş ərazilərdə olsun. Ona görə birinci bəndi çıxırıq biz. Ermənistanla sərhəd xəttin dəqiqləşdirilməyə başlanması. Bu, siyasi bir şeydir. Delimitasiya və demarkasiya. Bu, siyasi nə iqtisadidir, nə də ki, mədənidir. Bunu da çıxırıq. Muğam televiziya müsabiqəsinin final mərhələsinin keçirilməsi Şuşada baş tutdu. Bəli, bu, mədəni tədbirdir. İstehsalat, nəqliyyat, kommunikasiya infrastrukturunun qurulması. Bəli, bu, işğal edilmiş zonalara aid olan bir şeydir. Zəfər yolunun inşası, Güləbir stansiyasının istifadəyə verilməsi və s. Bunlar düzgün cavabdır. Gəldi ən mübahisəli bəndə. Ərazilərin minalardan təmizlənməyə başlanması. Burada problem nədən ibarətdir? Ərazilərin minalardan təmizləyə başlanması ümumiyyətlə ən təməl tədbir olmalıdır. Çünki siz əraziləri minadan təmizləməsəz, orada nə mədəni tədbir, nə ümumiyyətlə iqtisadi bir addım ata bilməzsiniz. Ona görə 5 doğru cavab kimi götürülməlidir. Əli 7-ci sual. Asiya xəritəsi düşüb burada və deyir ki, 2-ci Dünya Müharibəsindən sonra aşağıda verilmiş bəndləri nömrələnmiş dövlətlərə aid olub-olmadığını müəyyənləşdirək. Birinci, biz dövlətlərin adlarını müəyyənləşdirməliyik. 1. Yaponiyadır. 2. Hindistandır. 3. Türkiyədir. Baxırıq, ərazisində İngiliz sağalığına son, həmçinin burada bir şey diqqət edək, deməli, 2-ci dünya müharibəsindən sonra olsun. Bəzən elə ola bilər ki, anlayış dövlətə aid da ola bilər, amma şərtimiz var. Anlayış aid olsa da, 2-ci dünya müharibəsindən sonra olsun. Ərazisində İngiliz sağalığına son qoyuldu, Hindistan aiddir, çünki Hindistan 2-ci dünya müharibəsindən sonra artıq müstəqilləşdi. 2-yə A. Millətlər cəmiyyətinə daxil oldu. Baxıraq ki, Türkiyə 1932-ci ildə Millətlər cəmiyyətinə daxil olub. Amma şərtimiz nədir? 2-ci dünya müharibəsindən sonra olsun. Ona görə bunu götürməyəcəyik biz. Truman doktrinası üzrə ABŞ-dan hərbi iqtisadi yardım. Bəli, bu həm Türkiyə, həm də ki Yunanistan SSRİ təsirindən, kommunist təsirindən qorunması üçün və orada kapitalizmin inkişafı üçün Truman doktrinası üzrə yardımlar edildi burada. Bu Türkiyəyə aiddir. 3-ə C-ni qeyd edirik. Koreya müharibəsində Şimali Koreya müttəfiqi kimi iştirak etdi. Koreya yerləşir burada. Bu, Cənubi Koreyadır, bu da Şimali Koreyadır. 1950-1953-cü ildə baş vermiş Koreya müharibəsində xəritədə göstərilən dövlətlərin heç biri Şimali Koreyanın tərəfində deyildi. Ona görə D, heç birinə aid deyil. 1952-ci ilə qədər ərazisi ABŞ qoşunlarının işğal altında qaldı. Bəli, bu, Yaponiya aiddir. Düzüncü cavabımız nə oldu? 1-ə Y, 2-ə A, 3-ə isə C. Situasiya tapışırığına baxaq. Mao Zedong məktəbləri və tələbə gəncləri inqilabi zorakılığa çağırdı. Qırmızı keşikçilər onun çağırışı ilə partiya komitələrini və nazirlikləri dağıdır. Müəssisələri, ali məktəbləri, elmi və digər müəssisələri zəbt edirdilər. Bu, 20-ci əsrin 60-cı illərində Qərbdə gənclər hərəkatlarının bir çox liderlərini ruhlandırmış və Mao Zedong-u sol radikal gənclərin pərəstişarına və kumirinə çevirmişdi.
Mao Zedong'un bu siyaseti uzun iller ərzində Çin'in siyasi ve sosyal iqtisad hayatında müəyyən edici rol oynadı. Baxırıq indi. Müəyyən edici rol oynadı və ilk öncə biz bunu 58-ci sualı üzrə baxaq. Bəhs olunan proses Çin tarixinə necə daxil olub, necə yadda qalıb? Qırmızı keşikçilər sözünü burada biz gördük. 60-cı illər sözünü gördük. Artıq bunlar bizə bunun mədəni inqilab olduğunu müəyyənləşdirir. Mədəni inqilab 1966-dan 1976-cı ilə qədər davam etdi. 10 il müddətində davam etdi. Yəni 58-ci sualımızın cavabı mədəni inqilabdır. 59-dan Məmmədə bəhs olunan prosesin həyata keçirilməsində Mao Zedong'un iki məqsədini yaz. Birinci məqsəd ondan ibarət idi ki, əleyhdarlarına qarşı mübarizə. Yəni, adam bir mədəni inqilab adı altında müəyyən bir ideologiya formalaşdırır. İdeologiya üzdə başqa görünür, amma arxa fonda Mao Zedong bu mədəni inqilaba uymayanları, təbii ki, kimlər uymayacaqdır? Mao Zedong'un əleyhdarları. Və ideologiya uymadıqlarına görə artıq həmin əleyhdarlarını aradan qaldırmaq, onları repressiyaya məruz qoymaq üçün bir əsas olur əlində. İki məqsəd deyirsə, birinci məqsədi oldu ki, əleyhdarlarına qarşı mübarizə. İkinci məqsədi isə sosial və maddi cəhətdən bərabər olan bir işçi cəmiyyətinin yaradılmasını qeyd edilə bilərik. Elə qısaca yazaq, bərabər cəmiyyət. Bunu siz daha geniş formada yaza bilərdiniz. 60-da isə mənbədə bəhs edilən siyasətin iki sosial iqtisadi nəticəsini yazın. Əslində, bir neçə səbəb qeyd edilə bilərik burada. Məsələn, bir, əhalinin vəziyyəti pisləşdi. Əhalinin vəziyyəti pisləşdi. İki, kənd təsərrüfatı ziyan gördü. Üçüncüsü, əhalinin sayı azaldı. Təbii ki, əhalinin rifahı aşağı düşürsə, bu əhalinin sayı artımına da öz təsirini göstərir. Əhalinin sayı azaldı. Dördüncüsü, sənaye müəssisələri, kənd təsərrüfatı ilə bərabər, sənaye müəssisələri də ziyan gördü. Bu qədər dostlar, hər birinizə uğurlar arzulayıram. Kanalı bəyənməyi, abunə olmağı, şərh yazmağı və paylaşmağı unutmayın. Təşəkkür edirəm.